Deməli bizim indi qoyduğumuz qabağımızda məqsəd routerda ilk növbədə DHCP-i qaldırıb 4 dənə qoşulmuş üzərindən 4 dənə qoşulmuş kompüterə IP verməkdir. İlk növbədə biz nə edirik? Routerə daxil olub routerə birinci öz interfeysinə IP veririk. Bunun üçün terminal daxil olub enable mod global konfigurasiya moduna girir. Orada baxırıq, hansı interfeysinə biz qoşulmuşuq switchə. Bizdə indi hal-hazırda routerda fast ethernet 0.0-la qoşulmuşuq switchə. Ona görə interfeys fast ethernet / 0.0 IP. /0.0.0.254 Moskva 255 IP adres. Bəli, biz indi bizim routerimizin SSNet 0.0 interfeysinə monşat komandası verir və gördüyünüz kimi yaxşı olsun uyandı, bizim SSNet 0.0 interfeysimiz qalxdı. Növbəti komandı interfeysdən çıxırıq. Biz burada interfeys konfigurasiya modundan çıxıb, global konfigurasiya modu daxil olub, ip-pool komandasını yazaraq pulun adını veririk. İndi ki, bizdə olacaq test. Bəli, test daxil, bizdə gördüyünüz ki, DHCP config, indi biz DHCP konfigurasiya moduna keçdik. DHCP konfigurasiya modunda biz aşağıdakı komandalar yazacaq, bir ilk növbədə yazacaq, hansı network olacaq bizdə, DNS serveri qeyd edəcək, default router amp qeyd edəcək. İlk növbədə qeyd edirik ki, bizdə hansı şəbəkə bizdə DHCP ilə paylanacaq, hansı network, belə desək. .0.0.0 Bu bizim networkdur, hansı ki bizdə şəbəkə DHCP ilə paylanacaq. Növbəti biz default router veririk. Yəni default gateway-imiz, eləcə. DNS serverimizi qeyd edəcəyimizdə DNS server haradadır? Əgər başqaları da varsa, bizdə DNS serverləri, biz probel qoyub, orası DNS serverləri yazmaq olar. Və nəticə, indi bir hansı biz laptopda biz yoxlayacaq ki, bizim IP-lərimiz aldı, yoxsa yox. Olsa laptop PC3. Daxil oluruq, command promptuna ip-config komandası yazaraq, biz baxırıq. Görürsünüz ki, yoxdur. Niyə görə yoxdur? Biz burada ip-configuration-da DHCP mod seçərik, biraz da gözləyirik və budur. Bizdə IP bir verdi. Buradan da yoxlayırıq. Və budur. Biz də alın. Keçirik növbədə. Növbədi kompüterlərdə bizdə eyni qayda ilə yenə edirik. DHCP enable edirik. Gördüyünüz ki, burada da IP aldı. DHCP bir müddət gözləyirik. Dora